Tarixdə heç bir şəhər onun qədər talana və məhvə məruz qalmayıb. Bu şəhərin etnik mənzərəsi son 200 il ərzində dəfələrlə dəyişikliyə məruz qoyulub. Bu, qonaqpərvərliyi və zənginliyi ilə ad çıxaran İrəvandır. Ağrı vadisinin, hazırda Ararat adlandırılan vadinin şimal-şərq hissəsində yerləşən İrəvanın adı orta əsr mənbələrində Rəvan, İrəvan, İrivan kimi qeyd edilib. 1827-ci ildə İrəvan xanlığının Çar Rusiyası qoşunları tərəfindən işğalından sonra şəhərin adı Erivan kimi yazılıb və yalnız 1936-cı ildə Yerevan adlandırılıb. Dünya ictimaiyyətinə yaxşı məlumdur ki, Çar Rusiyası süqut etdikdən sonra Azərbaycan Milli Şurasının 29 may 1918-ci il tarixli qərarı ilə İrəvan şəhəri paytaxt kimi ermənilərə güzəşt edilib. Nəticədə bu şəhəri quran xalq, yəni biz, türklər, bütünlüklə bu torpaqlardan didərgin salınıb. Məhz mənfur ermənilərin səyləri nəticəsində Romadan da qədim olduğu iddia edilən bu şəhərdə hazırda bir məsciddən savayı yaşı 200 ildən artıq olan bir dənə də tarixi memarlıq abidəsi qalmayıb. Lakin tarixi həqiqəti yaddaşlardan silmək mümkün deyil. Bir şəhər var bu filmdə. Bir şəhər var. Onu quran, onu yaradan xalqın beynində, ürəyində. İrəvan gizlədilmiş həqiqətlər sənədli filmi Azərbaycanın qədim mədəniyyət mərkəzlərindən biri olan İrəvan şəhərinin tarixi kökləri haqqında bəhs edir. Yalanlara uymuş bugünkü erməni ictimaiyyətini inandırmaq və dünyaya yayılan erməni yalanlarını ifşa etmək məqsədi ilə çəkilən filmdə əcnəbi səyyahlara istinad olunur. Qədim əlyazmalar və tarixi foto rəsimlər əsasında şərhlər verilir. Heç bir azərbaycanlının deyil, məhz xaricilərin dilindən İrəvanın onlara deyil, məhz azərbaycanlılara, Azərbaycan türklərinə məxsus olduğu təsdiq olunur. Əsas etibarilə xarici müəlliflərin, xarici səyyahların fikirlərinə əsas etibarilə üstünlük verilir. Bunlardan Jean Chardin'i görür, Jean Tavernier'i götürə bilərik. Məşhur Rus rəssamları Rubon'u götürə bilərik, Maşkov'u götürə bilərik. Məşhur Türk səyyahı Evliyə Çələbini götürə bilərik. Filmdə İrəvan şəhərinin salınma tarixindən tutmuş mədəni irsinin araşdırılmasına kimi bütün məqamlara aydınlıq gətirilir. Məsələn, erməni yazıçısı Xaçatur Aboviyan yazır ki, erməni yazarları 13-cü əsrin əvvəllərinə dək İrəvan şəhərinin adını heç bir mənbədə çəkməyiblər. Aboviyan İrəvanın adının erməni çarı, Ervandın adından götürülməsi və yaxud Nuh peyğəmbərinin adı ilə bağlı olmasını da cəfəngiyat adlandırır. Fransız səyyahı Jean Chardin 1673-cü ildə İrəvanda gördüklərini öz əsərində geniş təsvir edib. Chardin yazır ki, təxminən 800 evdən ibarət olan İrəvan qalasında ancaq təmiz qanlı qızılbaşlar yaşayır. Səfəvilər dövlətinin qurucusu Şah İsmail 1501-ci ildə İrəvan şəhərini fəth etdikdən sonra sərkərdəsi Rəvənqulu xana strateji əhəmiyyətli yerdə qala tikdirməyə həvalə edir. Məşhur türk səyyahı Övliyə Çələbi bu barədə yazaraq həmin qalanın 7 ilə tikilərək adının Rəvan qoyulmasından danışır. İrəvan qalasını ələ keçirmək vaxtilə Rusiya imperiyası üçün də böyük əhəmiyyət kəsb edib. Rus qoşunlarının 1804 və 1808-ci illərdə qalanı ələ keçirmək cəhdləri baş tutmayıb. Bu cəhd yalnız 20 il sonra 1827-ci ildə mənfur ermənilərin əli ilə mümkün olub. Tarixi ədəbiyyatda İrəvan şəhərində 15-ə yaxın məscid haqqında məlumat verilir. Göy məscid, Sərdar, yaxud Abbas Mirzə məscidi, Şah Abbas və digərləri. 1828-ci ildə İranla bağlanmış sülh sazişi münasibəti ilə təsis olunan medalda qədim Azərbaycan şəhəri İrəvan bütün əvvəlki görünüşü, məscidləri və minarələri ilə təsvir olunub. 20-ci əsrin əvvəllərində İrəvanda indi ermənilərin Karankitax adlandırdıqları və vaxtı ilə yalnız azərbaycanlıların yaşadıqları Dəmirbulaq masivi də 3 məscid mövcud olub. Bu məscidlər mənfur ermənilər tərəfindən müxtəlif bəhanələrlə məhv edilib. İrəvandakı məscidlərdən azərbaycanlılara məxsus qiymətli əlyazmalar toplanılaraq Eçmiədzin kilsəsindəki əlyazmalar fonduna təhvil verilib. Bu əlyazmalar indi də həmin fondda qapalı şəraitdə saxlanılır.